إن الحمد لله نحمده ونستعينه ونستغفره ونتوب إليه ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وأصحابه ومن تبعهم بإحسان وسلم تسليما. أما بعد، bu sözlerle Şeyh Muhammed bin Salih Al-Uthaymin rahmehullah öz kiçik ve çok mühim olan Nubzatun fil Aqidatil İslamiyye kitabını başlayır. Yani Hutbatul Haca ile. Ve bu kitabın manası da başlığının Nubzatun fil Aqidatil İslamiyye, yani İslam əqidəsindən bir parça. Ve Şeyh burada, Allah ona rahmet eylesin, əsasən imanın rükunları barədə danışır. İmanın əsasları barədə danışır və qısa olaraq İslamın əsaslarına da, İslamın rükunlarına da toxunur. Və bu bizim növbəti kitabımızdır. Allahın izni ilə eyni üslubla bunu götürəcək. Allahdan istəyirəm ki, mənim üçün də, sizin üçün də faydalı eləsin. Və sonra Şeyx kitabına davam eləyir və buyurur ki, فَإِنَّ عِلْمَ التَّوْحِيدِ أَشْرَفُ الْعُلُومِ وَأَجَلُّهَا قَدْرًا وَأَوْجَبُهَا مَطْلَبًا. Deyir ki, həqiqətən tövhid elmi elmlərin ən şərəflisi və onların ən qiymətlisidir. Həmçinin onu öyrənmək də elmlər arasında ən vacibidir. لِأَنَّهُ الْعِلْمُ بِاللَّهِ تَعَالَى وَأَسْمَائِهِ وَصِفَاتِهِ وَحُقُوقِهِ عَلَى عِبَادِهِ. Çünki o, Allah haqqında, Allah barədə olan elmdir. Onun adları, sifətləri barədə, onun qullarının üzərində olan haqları barədə olan elmdir. Və li'annahu miftahut tariqi ilallahi ta'ala və əsasu şəraihi. Deyir ki, və çünki o, Allaha aparan yolun açarı və onun şəriətlərinin əsasıdır. Allahın şəriətlərinin əsasıdır. Və lizə əcmaətir rusulu alə dəvəti iləh. Ona görə də bütün elçilər ona dəvət etmək üzərində icma etmişdilər. Yəni, bütün peyğəmbərlər, bütün elçilər tövhidə, la ilahə illallaha dəvət etmişdilər. Qalə Allahu Teala, və mə ərsəlnə min qablikə min rəsulin illə nuhi iləyhi ənəhu la ilahə illə ənə fəbudun. Allah Teala buyurur Ənbiya surəsi 25-ci ayədə, səndən öncə elə bir elçi göndərmədik ki, ona məndən başqa haq məbud yoxdur, mənə ibadət edin deyə vəhi etməyək. Və şəhidə li nəfsihi tealə bil vəhdəniyyə. Və Allah Taala özü barəsində, öz təkliyi barəsində özü şahidlik etmişdir. Və şəhidə bihə ləhu mələikətuhu və əhlül ilm. Həmçinin onun təkliyinə mələklər də, elm sahibləri də şahidlik etmişdir. Qalə Allahu Teala, Şəhidə Allahu ənəhu la ilahə illə huvə vəl mələikətü və ulul ilmi qaimən bil qist. La ilahə illə huvəl əzizul həkim. Allah Teala Əli İmran surəsi 18-ci ayədə buyurur ki, yaratdıqlarını ədalətlə idarə edərək Allah şahidlik etdi ki, ondan başqa haqq olan məbud yoxdur. Mələklər də, elm sahibləri də şahidlik etdilər. Ondan başqa haqq məbud yoxdur. O, qüdrətlidir, hikmətlidir. Və ləmmə kənə hədə şə'nü təvhid, kənə lizəmən alə kulli muslimin ən yətəniyə bihi təallümən və təlimən və tədəmburan və ətiqadə. Deyir ki, tövhidin şəni belə yüksək olduğu halda, hər bir müsəlmana vacibdir ki, tövhidlə maraqlansın, tövhidlə məşğul olsun, onu öyrənməklə, öyrətməklə, onu barədə düşünməklə və onu eytiqat etməklə. لِيَبْنِيَ دِينَهُ عَلَى أَسَاسٍ سَلِيمٍ وَطْمِئِنَانٍ وَتَسْلِيمٍ حَتَّى يَسْعَدَ بِثَمَرَاتِهِ وَنَتَائِجِهِ. Niyə görə bunu etməlidir müsəlman? Bunu etməlidir ki, öz dinini sağlam əsas üzərində qursun və rahatçılıqda və Allaha təslimiyyətdə olsun və onun səmərələri ilə, onun faydaları ilə xoşbəxt olsun. Yəni, tövhidin səmərələri ilə, nəticələri ilə xoşbəxt olsun həm bu dünyada, həm də axirətdə.
və Allahu Valiyyut Tevfiq müvəffəqiyyət Allahdandır. Bu kiçik bir giriş idi şeyx tərəfindən və sonra da şeyx buyurur ki, Əd-dinul İslami, İslam dini. Əd-dinul İslami huvəd-dinul ləzi bəəthəllahu bihi Muhammedən sallallahu aleyhi və səlləm və xətəməllahu bihil ədiyən və əkmələhu li'ibədih və ətəmmə bihi aleyhimun ni'mə və radiyahu ləhum dinə. Deyir ki, İslam dini o dindir ki, Allah Teala Muhammedlə sallallahu aleyhi və səlləm onu göndərmişdi. Və onunla, yəni bu dinlə bütün ədiyənləri, bütün dinləri xətm eləmişdi, sona vermişdi və dini öz qulları üçün kamil etmişdir və onların üzərinə öz neymətini bu dinlə tamamlamışdır və din olaraq İslam dinini onlar üçün seçib razı qalmışdır. Fələ yəqbəlu min əhədin dinən sivah və heç kimdən ondan başqa bir din qəbul eləmir. Qal Allah Teala: "Mə kənə Muhammedun əbə əhədin min ricalikum, vəlakin Rasulullah və xatəmən nəbiyyin. Və kənə Allahu bi kulli şeyin alimə." Allah Teala Əhzab surəsi 40-cı ayədə buyurur ki: "Muhammed sizdən birinizin atası deyil. Yəni sizin kişilərdən birinin atası deyil. Lakin o Allahın elçisi və peyğəmbərlərin sonuncusudur. Allah hər şeyi biləndir." Sonra Allah Teala buyurur ki: "Əl-yevme əkməltu ləkum dinəkum və ətməmtu əleykum ni'məti və raditu ləkumul İsləmə dinə." Bugün sizin üçün dininizi kamilləşdirdim, sizə olan neymətimi tamamladım və İslamı sizə din olaraq seçib razı qaldım. Maidə surəsi 3-cü ayə. Və qalə tealə: "İnnəd-dinə indəllahi-l-İsləm." Allah Teala Əl-i İmran surəsi 19-cu ayədə buyurur ki, həqiqətən Allah yanında din İslamdır. Və qalə tealə: "Və mən yəbtəqi qayrəl-İsləmi dinən fələn yuqbələ minhu və huvə fil-əxirəti minəl-xasirin." Yenə Əl-i İmran surəsi 85-ci ayədə Allah Teala buyurur ki, kim İslamdan başqa din istəyərsə, yəni başqa bir din seçib onu götürərsə, o ondan qəbul olunmaz və o kəs axirətdə ziyana uğrayanlardan olar. Bütün bu ayələr Allah qatında dinin yalnız, qəbul olunan dinin yalnız İslam olduğunu bildirir. وَقَدْ فَرَضَ اللَّهُ تَعَالَى عَلَى جَمِيعِ النَّاسِ اَنْ يَدِينُ اللَّهَ تَعَالَى بِهِ Allah Teala bütün insanlara fərz eləyib, vacib eləyib ki, Allaha bu dinlə ibadət etsinlər, yəni bu dinlə getsinlər. Fəqalə müxatibən Rasuləllahi sallallahu aleyhi və səlləm, Qul yə əyyuhən nəsu inni Rasulullahi ileykum cəmiyə. Və Allah Teala öz Rasuluna müraciət eləyərək, Quran-ı Kerimdə buyurur ki, de, ey insanlar, mən sizin hamınıza göndərilmiş Allahın elçisiyəm. Əlləzi ləhu mülkus səməvəti vəl ard, hansı ki, göylərin və yerin mülkü ona məxsusdur. Lə iləhə illə huvə yuhyi və yumit. Ondan başqa ibadətə haqqı olan məbud yoxdur. O yaşadır və öldürür. Fəəminu billəhi və rasulihin nəbiyyil ummi əlləzi yu'minu billəhi və kəlimətih. Allaha və onun yazıb oxuya bilməyən peyğəmbərinə iman gətirin, hansı ki o, yəni o peyğəmbər Allaha və onun kəlmələrinə iman gətirir. Vəttəbi'uhu ləalləkum təhtədun. Onun dalıca gedin, yəni ona tabi olun ki, bəlkə düzgün yolda olarsınız, bəlkə hidayət olunarsınız. Ə'raf surəsi 158-ci ayə. Bu ayədə məqsəd odur ki, fikir verirsiniz, Allah Teala əmr edir öz elçisinə ki, Qul yə əyyuhən nəsu, inni Rasulullahi ileykum cəmiyə. Əmr eləyir ki, insanlara desin ki, ey insanlar, mən sizin hamınıza göndərilmiş Allahın elçisiyəm. Yəni, onu bildirir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem insanların hamısına göndərilib. Tək ərəblərə və ya tək bir yerdə yaşayan qövmə yox, bütün insanlara göndərilib. Və
وفي صحيح مسلم عن أبي هريرة رضي الله عنه عن رسول الله صلى الله عليه وسلم أنه قال فسهي مسلم دكيشان هادستا أبو هريرة رضي الله عنه پیغمبر صلى الله عليه وسلم بلددي روايت الير والذي نفس محمد بيده لا يسمع بي أحد من هذه الأمة يهودي ولا نصراني ثم يموت ولم يؤمن بالذي أرسلت به إلا كان من أصحاب النار. Muhammedin canı əlində olana and olsun ki, bu ümmətdən, istər yahudi, istərsə də bir nəsrani, əgər məni barədə istərsə, sonra mənimlə göndərilən dinə iman etmədən ölərsə, cəhənnəm əhlindən olar. Və buradakı bu ümmətdən deyiləndə bütün insanlar nəzərdə tutulur. Yəni, Peyğəmbər s.ə.v elçi göndərilənlən etibarən, olan insanlar nəzərdə tutulur. Çünki ümmət iki növdür. Peyğəmbər sallallahu aleyhi və səlləmin ümməti iki növdür. Birincisi, ümmətül icabə. Yəni, o ümmət ki, Peyğəmbər sallallahu aleyhi və səlləmə icabət edib. Onun dinini qəbul edib, ona iman edib. Yəni, müsəlmanlar. İkinci qism isə, ümmətül dəvə. Yəni, dəvət ümməti. Yəni, Peyğəmbər s.ə.v kimə göndərilibsə, kimi dəvət eləyirsə onlar və bu da kimdir? Bütün insanlar. Yəni, Peyğəmbər s.ə.v gəldikdən sonra dəvət etdiyi bütün insanlar dəvət ümmətidir. Və bu hədisdə də məqsəd sırf dəvət ümmətidir. Çünki yahudlər və nəsranilər dəvət ümmətinə girir. Lakin iman etmədikcə icabət ümmətinə, yəni müsəlmanların zümrəsinə girmirlər. Və bu hədisdə də Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, hər bir yahudi və xristiyan əgər Peyğəmbər sallallahu aleyhi ve sellemin dinini qəbul etməzsə, İslam dinini qəbul etməzsə, onda onlara fayda verməz. Hətta öz dinlərində qaldıqlarını iddia etsələr belə onlara fayda verməz. Onlara vacibdir ki, İslam dinini qəbul eləsinlər, yoxsa ki, cəhənnəm əhlindən olarlar. وَالْإِمَانُ بِهِ تَصْدِقُ مَا جَاءَ بِهِ مَعَ الْقَبُولِ وَالْإِذْعَانِ La mücarradu təsdiq deyir ki, və ona iman etmək, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmə iman etmək, onun gətirdiyi dinə iman etmək, onu təsdiq etməkdir. Lakin təkcə mücərrəd olaraq təsdiq etmək yox, həmçinin onu qəbul edərək və ona baş əyərək təslim olaraq o dini təsdiq etməkdir. Və lihədə ləm yəkun Əbu Talib مؤمناً بالرسول صلى الله عليه وسلم مع تصديقه لما جاء به. Ona görə də Əbu Talib, Peyğəmbər s.ə.v-in əmisi, Peyğəmbər s.ə.v-ə iman etmiş sayılmadı. Halbuki onun gətirdiyini nə edirdi? Təsdiq edirdi. Və şəhadətihi bi ənnəhu min xeyril ədyən. Və şahidlik edirdi ki, bu dinlərin ən xeyirlisindəndir, ən yaxşısındandır. Yəni baxmayaraq ki, Əbu Talib bunu təsdiq edirdi, lakin bu mücərrəd bir təsdiq idi. Bu təsdiqlə bərabər qəbul eləməli idi o dini və baş əyməli idi, yəni tabi olmalı idi, lakin onu eləmədi. Ona görə də nədir? Peyğəmbər sallallahu aleyhi və səlləmə iman gətirmiş, İslam dininə iman gətirmiş sayılmadı. وَالدِّينُ الْإِسْلَامِيُّ مُتَضَمِّنٌ لِجَمِيعِ الْمَصَالِحِ الَّتِي تَضَمَّنَتْهَا الْأَدْيَانُ السَّابِقَةِ İslam dini əvvəlki dinlərin əhatə etdiyi, yəni əvvəlki dinlərdə olan bütün yaxşılıqları, bütün məsləhətləri özündə cəm eləyib. Mütəməyyizun əleyhə bi kəunihi salihən li kulli zəmanin və məkanin və ummə. Və onlardan nə ilə fərqlənir İslam dini əvvəlki dinlərdən? Onunla fərqlənir ki, o bütün zamanlara, bütün məkanlara və bütün ümmətlərə yararlıdır. Qaləllahu tealə müxatibən rəsuləhu sallallahu aleyhi və səlləm və ənzəlnə iləykəl kitəbə bil haqqı musaddiqən limə beynə yədeyhi minəl kitəb və müheyminən aleyh. Əl-Məidə surəsi 48-ci ayədə Allah Teala buyurur ki, biz sənə kitabı haqq ilə ondan əvvəlki kitabları təsdiq edən və onların üzərində şahid olan olaraq göndərdik. Burada müheyminən əleyh, yəni şahid olaraq, əmin olaraq
yəni o biri kitablara hakim olaraq. Bunun da mənasını alimlər deyirlər ki, yəni əvvəlki kitablar əgər ona müvafiq olarsa, onda haqdır, əgər ona müxalif olarsa, onda batildir. Yəni, bu mənadadır. Yəni, Qurani Kərim sonuncu kitab olduğuna görə, Allah Taala onunla bütün kitabları, bütün dinləri kamilləşdirib tamamladığına görə, artıq o, nədir, başqa kitablar, əvvəlki kitablar üçün də bir ölçüdür, şahiddir, hakimdir ki, əgər ona zidd olan bir şey kimsə deyərsə ki, əvvəlki kitablarda var, biz onu qəbul etməliyik və deyərik, bu haqq deyil. Çünki Qurani Kərimdə olan olana ziddir. Aydındır, bunun mənası budur. Və bununla da bərabər əvvəlki kitabları Qurani Kərim təsdiqləyəndir və yəni orada olan haqqı təhrif olunmamış Allahın kəlamını təsdiqləyəndir. Və sonra şeyx deyir ki, "Və məna kəunihi salihan li kulli zamanin və məkan və ummə ən təmassuk bihi la yunafi masalihal ummati fi ay zamanin aw makan bal huwa salahuha." Deyir ki, bu dinin bütün zamanlar, məkanlar və ümmətlər üçün yararlı olmasının mənası odur ki, bu dindən yapışmaq ümmətin, yəni insanların məsləhətinə, yəni xeyirlərə, xeyrinə olan şeylərə zidd deyil. Onları nəfi eləmir, onları inkar eləmir. Bütün zamanlarda, bütün məkanlarda. Əksinə, hər bir vaxt, hər yerdə İslam dini nədir? Bütün ümmətlərin salihliyidir, düzgünlüyüdür. Yəni, bunun mənası budur. Və leysə mənə zəlikə ənəhu xadun li kulli zəmənin və məkənin və ummə kəmə yuriduhu bəğdun nəs. Deyir, bunu düz başa düşün. Yəni, yuxarıda dedi, nə nəzərdə tutulur? Biz deyəndə ki, İslam dini bütün zamanlar, bütün məkanlar və bütün ümmətlər üçün yararlıdır. Biz onu nəzərdə tuturuq ki, bu din kamil bir dindir. Və insanlar hər zaman, hər məkan nədir? Və bütün insanlar ona riayət eləməlidir. Bununla onlar xeyirləri əldə edəcəklər. Salihlik, ümmətlərin salihliyi İslam dinindədir. Və bunun başqa mənada yozanlar var. Lakin o məna batildir. Yəni, kim ki deyir ki, bunun mənası odur ki, İslam dini hər bir zamana, hər bir məkana və hər bir ümmətə, topluma uyğunlaşmalıdır. Bu nədir? Batildir. Yəni, İslam dini hansısa zamana görə, hansısa topluma görə, hansısa məkana görə dəyişdirilib uyğunlaşdırılmamalıdır. İslam dini dəyişilmədən qalır. İslam dili Allah Taala tərəfindən göndərilmiş bir vəhiydir. Allahın dini dəyişilə bilməz. Lakin o, dəyişilmədən özü-özlüyündə bütün ümmətlər üçün və hər yerdə və hər bir vaxtda nədir? Yararlıdır, düzgündür. وَالدِّينُ الْإِسْلَامِيُّ هُوَ دِينُ الْحَقِّ الَّذِي ضَمَنَ اللَّهُ تَعَالَى لِمَنْ تَمَسَّكَ بِهِ حَقَّ التَّمَسُّكِ اَنْ يَنْصُرَهُ. Deyir ki, İslam dini o haqq dindir. Hansı ki, Allah Taala zəmanət verib ki, kim ondan doğru düzgün yapışarsa, onu yerinə yetirərsə, Allah Taala ona zəmanət verib ki, ona kömək edəcək. Və yuzhirahu alə mən sivah və başqalarının üzərində onu üstün edəcək, onu qalib edəcək. Qalə Allahu Teala, Huvəlləzi ərsələ rəsuləhu bilhudə və dinil haqqı li yuzhirahu alədd-dini kulli və ləv kərihəl müşrikun. Allah Teala Əs-Saf surəsi 9-cu ayədə buyurur ki, müşriklərin xoşlarına gəlməsə belə öz elçisini hidayət və haqq dini ilə onu başqa dinlərdən üstün etmək üçün göndərən odur. Və qalə tealə, Vəədəllahu ləzīnə əmənu minkum və əmilu s-salihəti ləyəstəxlifənəhum fil ərd kəməstəxləfəl ləzīnə min qablihim və ləyüməkkinənə ləhum dīnəhumu ləzī irtəzə ləhum və ləyübəddilənəhum min bə'di xovfihim əmnə yəbudunəni lə yüşrikunə bi şeyə
ومن كفر بعد ذلك فأولئك هم الفاسقون. En-Nur surəsi 55-ci ayədə Allah Taala buyurur ki: Allah sizdən iman edib yaxşılıq edənlərə, yəni yaxşı əməl işləyənlərə vəd vermişdir ki, onlardan əvvəlkiləri yer üzünün varisləri etdiyi kimi onları da yer üzünün varisləri edəcək. Onlar üçün bəyəndiyi dini möhkəmləndirəcək və onların qorxularını əminamanlıqla əvəz edəcək. Onlar mənə ibadət edir, mənə heç bir şeyi şərik qoşmurlar. Bundan sonra küfr edənlər isə fasiqlər onlardır. Və fikir verin, qardaşlar, bu ayələrdə Allah Taala vəd verir öz mömin qullarına ki, əgər onlar ona ibadət edərlərsə və ona heç bir şərik qoşmazlarsa, yəni İslam dinindən bərk yapışarlarsa, düzgün yerinə yetirərlərsə, onda Allah Taala nə edər? Onları yeryüzünün varisləri eləyər, onların dinini möhkəmləndirər, sabit eləyər və həmçinin onları başqalarının üzərində qaldırar. Yəni, onları qalib edər, bütün dinlərdən üstün edər, hətta müşriklərin xoşuna gəlməsə belə. Bu da İslam dininin xüsusiyyətlərindən biridir. İnsan ondan haqqı ilə yapışarsa, haqqı ilə İslamı yerinə yetirərsə, onda Allah Taala daim ona kömək eləyər, onu köməksiz buraxmaz. Sonra şeyx buyurur ki: "Vad-dinu islamiyyu aqidatun və şəri'a. Fəhuvə kamilun fi aqidatihi və şəra'i'i." Deyir ki, İslam dini əqidə və şəriətdən ibarətdir. Yəni əqidə insanın qəlbində inandığı şeylərdir, şəriət isə ibadətlərlə, əməllərlə bağlı olan bir şeydir. Yəni etiqad və əməldir. Və deyir ki, o, əqidədə də, şəriətində də nədir? İslam dini kamildir. Və sonra İslamın kamil olmasına dəlil olan, İslamın kamil olmasını göstərən bəzi xüsusiyyətləri şeyx sadalayır və deyir ki, Əl-əvvəl, yəmuru bitəvhidilləhi tealə və yənhə ənişşirk. Birinci xüsusiyyət odur ki, İslam dini Allahın tövhidini əmr edir, yəni Allahı təkləşdirməyi əmr edir və şirkdən çəkindirir, şirki qadağan edir. Əsani, yəmuru bis-sidqi və yənhə ənil-kədib. İslam dini sadiqliyi, düzgünlüyü əmr edir, yalanı isə qadağa edir. Əs-səlis, yəmuru bil-ədli və yənhə ənil-cür. Deyir ki, İslam dini ədalətli olmağı əmr edir və zülmü isə qadağan edir. Vəl-ədlu huvəl-müsəvatu beynəl-mütəməsiləti və təfriqu beynəl-müxtəlifət. Deyir ki, ədalət, adillik, eyni olanları bərabər tutmaq, ancaq fərqli olanları isə ayrı tutmaqdır, yəni bərabər tutmamaqdır. Və leysəl ədlül müsəvətəl mutlaqə, kəmə yantıqu bihi bağdun nəs. Adillik hər kəsi bərabər etmək, bərabər tutmaq deyil. Necə ki, bunu bəziləri iddia eləyir. Heynə yəqul, dinul İslami, dinul müsəvət. Necə ki, bəziləri deyirlər ki, İslam dini müsavat dinidir, yəni bərabərlik dinidir və yutluq və mütləq olaraq bunu deyir, yəni təfsilat gətirmir. Fə innəl müsavatə beynəl müxtəlifəti curun lə yəti bihil İsləm. Deyir, həqiqətən fərqli olanlar arasında, müxtəlif olanlar arasında bərabərlik əslində zülmdür. İslam bunu gətirmir, İslam bunu demir. Və lə yuhmədu fəiluhu. Və bunu edən də təriflənmir. Yəni, bu yaxşı bir əməl deyil ki, sən müxtəliflərin arasında bərabərlik eləyəsən. İnsanlar fərqlidir, insanlar hamısı bərabər deyil, onların hüquqları fərqlidir, onların ruziləri fərqlidir və s. Lakin ədalət odur ki, adillik odur ki, eyni olanların arasında bərabərlik olsun. Ər-rabi yəmuru bil əmənəti və yənhə ənil xiyanə. İslam dini əmanəti əmr edir, xəyanəti isə qadağan edir. 5-ci, yəmuru bil vəfai və yənhə ənil qadar. Vəfalı olmağı əmr edir, yəni əhdə sadiq qalmağı əmr edir və onun əksi olan xainliyi, yəni əhdə pozmağı isə qadağan edir. Əs-sədis, yəmuru bi birril valideyni və yənhə ənil uquq. Valideynlərə yaxşılıq etməyi əmr edir, onların özünə ağ olmağı qadağan edir. Əs-səbi, yəmuru bi silətil ərhəm və
və huvə əqarib və yənhə anil qatiə. 7-ci odur ki, İslam dini qohum əqraba ilə əlaqə saxlamağı əmr edir, qohumluq əlaqələrini saxlamağı əmr edir, onlarla qohumluq əlaqələrini kəsməyi isə qadağan edir. Əs-Səmin yəmuru bi husnil civari və yənhə an seyyi'i. İslam dini yaxşı, gözəl qonşuluğu əmr edir, pis qonşuluğu isə qadağan edir. Və umumul qavli ənəl İslamə yəmuru bi kulli xuluqin fadil və yənhə an kulli xuluqin səfil. Ümumi söz isə odur ki, yəni bu 8 dənəsini sadaladı və sonda ümumi olaraq, xülasə olaraq deyir ki, İslam hər bir fəzilətli, hər bir gözəl əxlaqı əmr edir və hər bir aşağı əxlaqı, rəzil əxlaqı isə qadağan edir. Və yəmuru bi kulli əməlin salih və yənhə ən kulli əməlin seyyi. Həmçinin hər bir yaxşı əməli əmr edir və hər bir pis əməli isə qadağan edir. Qalə Allahu Teala, İnna Allahə yəmuru bil ədli vəl ihsani və itaidil qurbə və yənhə anil fəhşai vəl munkəri vəl bəği yəidukum ləalləkum tezəkkərun. Ən-Nəhl surəsi 90-cı ayədə Allah Teala buyurur ki, həqiqətən Allah adilliyi, yaxşılığı, qohumluq əlaqələrini saxlamağı əmr edir və murdar əməlləri, pisliyi və zülmü qadağan edir. O sizə moizə edir ki, bəlkə xatırlayasınız. Demək, buraya qədər Şeyx Rəhiməhullah İslam dinindən qısa olaraq bizə məlumat verdi. Onun haqq din olduğunu, Allah Taalanın qəbul etdiyi yeganə din olduğunu dəlillərlə isbat elədi və həmçinin onun bəzi xüsusiyyətlərini sadaladı. Onun həmişə hər yerdə və hər bir ümmət üçün salih olduğunu, yararlı olduğunu qeyd elədi və həmçinin başqa bəzi xüsusiyyətlərini sadaladı və ondan sonra Şeyx qısa olaraq İslamın rükunlarına toxunacaq, İslamın əsaslarına toxunacaq. Arkanul İslam. Arkanul İslam ususuhulləti yənbəni aleyhə. İslamın ərkanları onun üzərində qurulduğu əsaslarıdır. Və hiyə xəmsə məzkuratun fīmə rəvahu ibn Umar radiyallahu anhümə anin nəbiyyi sallallahu aleyhi və səlləm. Və onlar da bu əsaslar 5-dir. Sayıları 5-dir və bu 5 əsas, 5 rükun İbn Ömər, Allah ondan və atasından razı olsun, onun rəvayət elədiyi hədisdə qeyd olunub. Ənəhu qal, buniyəl İsləmu alə xamsətin. O hansı hədisdir? Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, İslam 5 üzərində, 5 şey üzərində, yəni 5 əsas üzərində qurulmuşdur. Allahın təkləşdirilməsi, yəni tövhid. Allahın təkləşdirilməsi. Və fi rivayətin hələ xams. Başqa rivayətdə də gəlir ki, 5 üzərində, 5 şey üzərində qurulmuşdur. Və birinci başqa rivayətdə gəlir ki, şəhədəti ən lə iləhə illəllah və ənə Muhammədən abduhu və rəsuluh. Yəni, birinci əsas bu rivayətdə qeyd olunur ki, Allahdan başqa ibadətə haqqı olan məbudun olmamasına və Muhammedin onun qulu və elçisi olmasına şahidlik etmək, şəhadət vermək. Yəni, birinci əsas şəhadətdir. Bizə bu rivayəti əzbərləmək, öyrənmək lazımdır ki, Buniyəl İslamu alə xamsin şəhadəti ən lə iləhə illəllah və ənə Muhammedən abduhu və rəsuluh. İslam 5 şey üzərində, 5 əsas üzərində qurulub, Allahdan başqa haqq məbud olmadığına və Muhammedin onun qulu və elçisi olmasına şahidlik etmək və iqamis salə, namaz qılmaq, və itə-iz zəkə, zəkat vermək, və siyam-i ramazan, ramazan orucu tutmaq, vəl-həc, və həc. Bu oldu 5 rükun, 5 əsas. Fəqalə raculun, əl-həc və siyam-i ramazan, bir kişi deyir ki, İbn Umara deyir ki, həc və ramazan orucu, yəni həc sonra ramazan orucu, qalə lə siyam-i ramazanə vəl-həc. İbn Umar radiyallahu anhü deyir ki, yox, ramazan orucu və həc. Həkədə səmi'tuhu min Rasulilləhi sallallahu aleyhi və səlləm. Deyir ki, mən Allah elçisindən sallallahu aleyhi və səlləm belə işitmişəm. Yəni, Ramazan orucu sonra həcc. Və burada gördüyünüz kimi açıq aydın Peyğəmbər sallallahu aleyhi və səlləm İslamın 5 rükununu ardıcıllıqla sadalayır. Bu hədisi gətirdikdən sonra Şeyx İbn Hüseymin rəhiməhullah İslamın əsaslarının hər biri barədə qısa olaraq bizə məlumat verir. Əvvələn, əmmə şəhədətü ən lə iləhə illəllah
وأن محمدا عبده ورسوله فهي الاعتقاد الجازم المعبر عنه باللسان بهذه الشهادة. Deyir ki, Lə iləhə illallah, Muhammedun Rasulullah şəhadəti insanın qəlbində əminliklə, cəzmi ilə, eytiqad edərək dili ilə şəhadət etməsidir, şahidlik etməsidir. Kəənnəhu bicəzmihi fi zəlikə müşahidun ləh. Və niyə görə buna şəhadət deyilir? Şahidlik etdim, şəhadət gətirdim. Deyir, onun qəlbində o dərəcədə cəzmlə, yəni əminliklə onu deməlidir ki, sanki onu müşahidə edir. Yəni, şahidlik, şəhadət müşahidə sözündən eyni köklü sözdür. Və insan qəlbində dəqiq əminliklə eytiqad etdiyi bir şeyi söylədikdə, şahidlik etdikdə, dedikdə, sanki onu müşahidə edirmiş kimi deyir. Ona görə də deyirik ki, nədir? O şəhadətdir. Və innəmə cu'ilət həzihi şəhadətü rüknən vahidən mə təəddüdil məşhudi bih. Və burada deyir ki, bu şəhadət bir rükun olunub. Yəni, bir rükun, bir əsas adlandırılıb. Halbuki, şahidlik olunan burada bir şey deyil, iki şeydir. Yəni, birincisi lə iləh illallahdır, ikincisi də Muhammedun Rasulullahdır. Lakin bu ikisi iki rükun deyil, iki əsas deyil, yalnız bir əsas sayılıb. Əgər bunlar iki əsas ayrı-ayrı əsas sayılsaydı, onda nə olardı? İslamın altı əsası olardı. Lakin bunları Peyğəmbər sallallahu aleyhi və səlləm bir şəhadət kimi, bir əsas kimi sayıb, sadalayıb və ona görə də biz onu elə sayırıq. Və bunun da indi şeyx səbəbini açıqlayır. İmmə li ənnər rəsulə sallallahu aleyhi və səlləm mübəlluğun ənilləhi tealə fəşşəhədətü ləhu sallallahu aleyhi və səlləm bil übudiyyəti və risalə min təməmi şəhədəti ən lə iləhə illallah. Birinci səbəbini deyir ki, ola bilər ki, bu ona görə belə olub ki, yəni bir şəhadət kimi, bir əsas kimi sadalanıb ki, çünki Peyğəmbər sallallahu aleyhi və səlləm Allah Taalanın çatdıranıdır, Allah Taalanın dinini, risaləsini təbliğ edəndir. Və ona übudiyyə, yəni onun qul olduğuna və rəsul olduğuna, elçi olduğuna şahidlik etmək, lə iləhə illallah, Allahdan başqa ibadətə haqqı olan məbud olmadığına şahidlik etməyin tamamlığındandır. Aydındır. Yəni, bir şahidlik, bir şəhadət, bir əsas ona görə sayılır ki, Lə iləhə illallaha şahidlik edir və onun vacib etdiyi şeydir ki, çünki Peyğəmbər s.ə.v Allahın elçisidir, Allahın dinini təbliğ edəndir və onun elçi olduğuna, Allahın qulu və elçisi olduğuna şahidlik etmək də nədir? Lə iləhə illallah, Allahdan başqa haqq məbud olmadığına şahidlik etməyin bir növ içindədir. Onun vacib etdiyi, lazım etdiyi bir şeydir. Onu kamilləşdirən, tamamlayan bir şeydir. Yəni, sən əgər Allahın tək məbud olduğuna, tək haqq məbud olduğuna şahidlik edirsənsə, onun göndərdiyi elçiyə də nədir? Şahidlik etməlisən. Bu, birinci səbəb. وَإِمَّا لِأَنَّ هَاتَيْنِ الشَّهَادَتَيْنِ أَسَاسُ صِحَّةِ الْاَعْمَالِ وَقَبُولِهَا İkinci səbəb də deyir, ona görə ola bilər ki, çünki bu iki şəhadət əməllərin səhihliyinin və onların qəbul olunmasının əsasıdır. İzlə sıhhətə li əməlin və lə qəbul illə bil ixlası lilləhi tealə vəl-mütəbəəti li rəsulihi sallallahu aleyhi və səlləm. Çünki bir əməl səhih olmaz və qəbul olmaz o vaxta qədər ki, Allah üçün ixlaslı olunsun və Peyğəmbər sallallahu aleyhi və səlləmin dediyi kimi onun yoluna uyğun olsun. Burada ikinci səbəbi bunu gətirir şeyx ki, ola bilər bir əsas olduğu, niyə görə bu ikisi iki əsas kimi, iki rükün kimi yox, bir rükün kimi qeyd olunub. Ola bilər, deyir, ikinci səbəb odur ki, onların ikisinin də əməlin qəbul olunması üçün şərt olduğuna görə, əsası olduğuna görə bir əsas kimi qeyd olunub. Və bilirsiniz ki, hər bir əməlin qəbul olunması üçün alimlər iki şərt gətirirlər, bəziləri buna üçüncü şərt də əlavə edirlər və bu iki şərt də nədir? İxlas və mütəbəə şərtidir, yəni bir əməli yalnız Allah üçün görmək və həmən əməli yalnız Peyğəmbər sallallahu aleyhi və səlləmin buyurduğu kimi onun sünnəsinə uyğun etməkdir. فَبِالْإِخْلَاصِ لِلَّهِ تَتَحَقَّقُ شَهَادَةُ أَنْ لَا إِلَٰهَ إِلَّا اللَّهُ وَبِالْمُتَابَعَةِ لِرَسُولِهِ تَتَحَقَّقُ شَهَادَةُ أَنَّ مُحَمَّدًا عَبْدُهُ وَرَسُولُهُ Və deyir ki, Allaha ixlasla
Lə iləhə illallah şəhadəti keçərli olur, haqq olur və Allah Rasuluna mütəbə, ona tabiçilikdə isə Muhammedun abduhu və Rasuluh şəhadəti həyata keçir. Və min səmərati həzihi şəhadəti l-azimə təhrirul qalbi və nəfsi minər ziqqi lil-məxluqin. Və sonra şeyx hər rükun barədə qısa məlumat verdikdən sonra onun səmərəsini, onun faydasını qeyd edəcək və bu əzəmətli şəhadətin səmərələrindəndir ki, o, qəlbi və nəfsi məxluqların qulluğundan azad edir. Yəni, Allahdan başqa hər bir şeyə qulluq etməkdən insanı azad edir. Yalnız Allaha qul eləyir bu şəhadət insanı. Və minəl ittibə'i li qeyril mursəlin. Həmçinin göndərilmiş elçilərdən savayı hər kəsə tabiçilikdən insanı azad edir. İnsanı yalnız Allaha qul olmağı və mütləq tabiçilik də yalnız Peyğəmbərə sallallahu əleyhi və səlləm etməyi nəyir? Öyrədir. Sonra keçir ikinci rükuna. Əs-səni və əmmə iqamus saləti fə huvə təəbbüdü lilləhi tealə bi fi'lihə alə vəcihil istiqaməti və təməmi fi əvqatihə və heyətihə. Namaz qılmaq bu, İslamın ikinci əsasıdır. O da Allaha namazı etməklə ibadət etməkdir və onu da düzgün şəkildə etməlisən, öz vaxtlarında, hər namazın öz vaxtında etməlisən və öz formasında, öz şəklində etməlisən. Və min səmərətihi inşirahu sadri və qurratul ayn və nəhyu anil fəhşəi vəl munkar. Namazın səmərələrindəndir ki, insanın könlü açılır, könlü genişlənir, həmçinin gözü sevinir və o insanı fuhuş işlərdən, pis işlərdən və münkər işlərdən nəyir, çəkindirir. Əs-səlis və əmmə itəu zəkəti fəhüvə təəbbüdü lilləhi tealə bi bədlil qadril vacibi fil əmvəli zəkəviyyətil müstəhəqqə. Üçüncü zəkat verməkdir ki, o da insanın öz zəkata düşən bəzi malından müəyyən qədər, vacib olan qədər bir malı xərcləməyidir. Yəni, Allah yolunda, Allahın əmr etdiyinə görə öz malından müəyyən qədər olan qismini kasıblara və zəkat veriləsi başqa növ insanlara nədir? Sərf etməkdir. Bununla Allaha ibadət etməkdir. Və min səmaratihi tadhirun nəfsi minəl xuluqir radil əlbuxul və səddü həcətil İsləmi vəl-müslimin. Zəkatın səmərələrindən birincisi odur ki, nəfsi pis bir, rəzil bir əxlaq olan simicliyidən təmizləyir. Bu birinci səmərəsidir. İkinci səmərəsi də İslamın və müsəlmanların ehtiyacını ödəyir. Ər-rabi və əmmə savmu Ramazan فهو التعبد لله تعالى بالإمساك عن المفطرات في نهار رمضان. رمضان orucu isə o Ramazan gündüzlərində orucu pozan şeylərdən qorunmaqla Allaha ibadət etməkdir. Və min semaratihi tarvidu nəfs ala tarkil mahbubat talaban limardatillahi azza ve cel. Onun səmərələrindən də odur ki, Allahın razılığını istəyərək nəfsin sevdiyi şeyləri tərk etməyə öyrəşdirməkdir. Yəni, insan öz nəfsini öyrəşdirir ki, onun sevdiyi şeyləri tərk eləsin ki, Allahın razılığını qazansın. Əl-xamis və əmmə həccül beyt fəhüvə təəbbüdü lilləhi tealə bi qasdül beytil haram li qiyam bi şəairil həcc. Beşinci həcc isə, yəni evi həcc etmək, Kəbəni həcc etmək isə o nədir? Həccin ayinlərini yerinə yetirmək üçün Kəbəyə, Beytül Harama Allahı ibadət etmək üçün üst tutmaqdır. Və min səmaratihi tarvidu nəfsi alə bədlil məchudil məli vəl bədəni fi taətilləhi tealə. Həccin səmərələrindən odur ki, insan öz nəfsini öyrəşdirir ki, malı ilə də, canı ilə də Allah yolunda zəhmət çəksin. Yəni, malından xərcləsin və bədəni ilə də zəhmət çəkərək ibadət eləsin. Allaha itayət eləsin. Və lihədə kənəl həccü nəvən minəl cihədi fi səbilillahi tealə. Ona görə də həcc Allah yolunda cihadın bir növündəndir. Çünki cihadda olduğu kimi insan həcdə də öz malından və canının rahatlığından keçir. Və hədihi səmaratu ləti zəkarnəhə li hədihi l-usus
وما لم نذكره تجعل من الأمة أمة إسلامية طاهرة نقية. Deyir ki, və bu, hər əsas üçün sadaladığımız səmərələr və həmçinin sadalamadıqlarımız da, çünki şeyx burada müxtəsər gətirir, əslində səmərələri çox sadalamaq olar, bu səmərələr ümməti təmiz bir İslam ümməti eləyir. Tədəyyunullahi dinəl haqqı və təamulul xalqı bil ədli və sidqı. Deyir Allaha, deyir Allaha, haq din ilə yaxınlaşmaq, haq din ilə ibadət etmək və insanlarla, məxluqlarla isə adilliklə və sadiqliklə rəftar etmək. لأن ما سواها من شرائع الإسلام يصلح بصلاح هذه الأسس. Deyir çünki İslamın ayinlərinin, İslamda olan digər ibadətlər, digər şeylər bu əsasların yararlı olması ilə yararlı olur. Yəni bu 5 əsas əgər yararlı olarsa, salih olarsa, düzgün olarsa, İslamın qalan şeyləri də, qalan amilləri, qalan əməlləri də nə olar? Salih olar. وَتَصْلُحُ أَحْوَالُ الْأُمَّةِ بِصَلَاحِ اَمْرِ دِينِهَا Və ümmətin halı isə onun dininin halından asılıdır. Yəni, əgər ümmət öz dinində salih olarsa, düzgün olarsa, onda onun halı da düzgün olar, yaxşı olar. وَيَفُوتُهَا مِنْ صَلَاحِ أَحْوَالِهَا بِقَدْرِ مَا فَاتَهَا مِنْ صَلَاحِ اُمُورِ دِينِهَا Və əgər ümmət öz dinindən nələrisə ötürərsə, nələrisə buraxarsa, öz halında da, ümmətin halında da həmən şeylər o qədər nə olar? Buraxılmış, itirilmiş olar. وَمَنْ أَرَادَ اسْتِبَانَةَ ذَٰلِكَ فَلْيَقْرَ قَوْلَهُ تَعَالَى Və kim ki bunu bilmək istəyirsə, istəyirsə ki, bu ona aydın olsun, onda qoy Allah Taalanın bu ayələrini oxusun. وَلَوْ أَنَّ أَهْلَ الْقُرَى آمَنُوا وَاتَّقَوْا لَفَتَحْنَا عَلَيْهِمْ بَرَكَاتٍ مِّنَ السَّمَاءِ وَالْأَرْضِ وَلَكِنْ كَذَّبُوا فَأَخَذْنَاهُمْ بِمَا كَانُوا يَكْسِبُونَ Allah Taala buyurur ki, Əl-Araf surəsi 96-cı ayədə, əgər o yerlərin əhalisi iman edib təqvalı olsaydılar, onların üzərinə göydən və yerdən bərəkətlər açardıq. Lakin onlar yalanladılar. Yəni, dini yalanladılar və qazandıqları günahlara görə biz onları əzabla yaxaladıq. Sonrakı ayədə Allah Taala buyurur ki, Əfə əminə əhlül qura ən yətiyəhum bəsunə bəyətən və hum naimun. Məyər o yerlərin əhalisi arxain idi ki, bizim əzabımız gecə vaxtı, onlar yatdığı halda gəlməyəcək. Sonra buyurur ki, Əvə əminə əhlül qura ən yətiyəhum bəsunə duhən və hum yəlhəbun. Məyər o yerlərin əhalisi arxain idimi ki, bizim əzabımız duha vaxtı, yəni gündüzün əvvəlində, onlar əyləndikləri halda gəlməyəcək. Sonra da Allah Taala buyurur ki, Əfə əminu məkrallah, fələ yəmənu məkrallahi illəl qavmul xasirun. Onlar Allahın məkrindən arxain idilər, yəni arxain idilər ki, Allah onları cəzasız buraxacaq, Allahın məkrindən yalnız ziyana uğramış bir qövm arxain olar. Aydındır. Bu ayələri niyə görə gətirir şeyx? Ona demək istəyir ki, insan öz dinindən bərk yapışmalıdır, İslam dinini haqqı ilə yerinə yetirməlidir, əməl etməlidir və bu halda yalnız Allah Taala onu hər iki dünyada xoşbəxt edər, lakin günahkarlar isə arxain olmasın ki, əgər Allah Taala onlara heç bir əzab göndərmirsə, ona dünyada nemətlər verirsə, arxain olmasın ki, o gecə yatdığı bir vaxtda və ya gündüz əyləndiyi bir vaxtda Allah Taala ona əzab göndərməyəcək. Necə ki, bizdən əvvəlki bir çox qövmə onların heç gözləmədiyi bir vaxtda Allah Taala məkr edərək onları cəzalandırmışdı, onlara əzab göndərmişdi. Və sonra da Allah Taala buyurur ki, Allahın məkrindən yalnız ziyana uğramış bir qövm arxain ola bilər. Ona görə də bu əzaba düşar olmamaq üçün, Allahın əzabına xoş gəlməmək üçün ümmət öz dinini islah etməlidir və öz dini islah olarsa, onda onun halı da həm bu dünyada, həm də axirətdə ümmətin halı da nə olacaq? İslah olunacaq. وَلِيَنْظُرْ فِي تَارِيخِ مَنْ سَبَقْ فَإِنَّ التَّارِيخَ عِبْرَةٌ لِأُولِي الْأَلْبَابِ وَبَصِيرَةٌ لِمَنْ لَمْ يَحُلْ دُونَ قَلْبِهِ حِجَابٌ وَاللَّهُ الْمُسْتَعَانُ
deyir və insan əvvəlkilərin tarixinə baxsın. Çünki tarix ağıl sahibləri üçün ibrət və qəlbi bağlanmayanlar üçün də bəsirətdir və kömək isə yalnız Allahdandır. Bununla birinci dərsimiz bitir. Vallahu ələm və sallallahu və səlləmə alə nəbiyyinə Muhammed.